Axşamınız xeyir, əziz və hörmətli dostlar, qardaşlar, izləyicilər, hamınızı bir daha xoş gördük. Yəqin ki, bayaq efirə yayımladığımız Ağcabədə rayonunda çəkdiyimiz videomuzu bir çoxunuz izlədiniz və hal-hazırda bizim WhatsApp-ımıza o qədər SMS zənglər gəlir ki, yəni mümkün deyil ki, hər kəsə cavab verək, yəni yaranmış məlumatla bağlı. Daha doğrusu, yaranmış anlaşılmamazlıqla bağlı istərdim ki, öz fikrimi sizlərə çatdıram. Deməli, bu günlərim biz o ünvana gedərkən, orada yardımımızı verib, çəkilişimizi qurtarandan sonra bəlli oldu ki, həmən ailəyə Xəqani Məmmədov YouTube kanalının izləyicilərinin dəstəyi ilə ələxusda Ağcabədi sakinləri tərəfindən ev tikilib. Allah Xəqaninin də atasına rəhmət eləsin, Xəqaniyə dəstək olub, ev tikən insanlara da. Siz hər biriniz yaxşı birisiniz ki, yəni mən heç vaxtı Xəqaninin yardım etdiyi ailələrə yardım etmirəm. Ola bilər, istisna hallar, ərzaq yardımı verərəm, düşəndə qurban əti verərəm, Xəqani də həmçinin. Yəni bizim ərzaq yardımı edilən ailələr ki var, onlar yəni düşəndə olur. Xəqani mən, məsəl üçün, yardım etdiyim ərzaq yardım edir. Söhbət etdiklərimizdən yetmir. Bu olur. Yəni, bunu başa düşürür ki, bu kasıb insandır. Eybi var, amma dolanışığı çox aşağı, zəifdir. Bunu da heç bir izləyici, necə deyərlər, biz başa düşmür. Bugün Hacı Nurlan qardaşımız bizim qonağımızdır. Xoş gəlibdir. Çox sağ olun. Hacı bizim çox dəyərli qardaşımızdır. Hacı Nurlan qardaşımız Allah şahididir. Hacı bizim evdə namaz qılarında, mən bax divanda oturmuşdum, WhatsApp-da SMS gəldi. Birinci SMS, yazılı SMS gəldi, oxudum, ürəyim xarab oldu. Ki, Elşən qardaş, uşaqlarım körpə, uşaqlar evdə acdı, neçə gündə acından ölürlər. Bizə imdad elə, yardım elə. Mən də yazdım ki, xanım, sizə görüntülü zəng edə bilərəmmi? Yazdı ki, telefonumun kamerası işləmir. Promoy zəng vurdum. Promoy zəng vurdum, dedim, xanım, siz harada yaşayırsınız? Dedi, Ağcabəddə. Ünvanı dedim, deyim bizə, bir də dedim, çalışın, məndən görüntülü danışın, yaşadığınız ünvanı görüm. Bildirdi ki, telefonumuzun kamerası işləmir. Dedim, bir qonşudan, zaddan bir nəfərin telefonu çağır, sizin o yaşadığınız, o dediyiniz şəraiti mənə bir deyə qalıq çəkin, baxın. Məsələn, bundan telefonla danışarkən bildirdi ki, Elşən qardaş, Xəqani müəllimdən yardım istədim, mənim nömrəmi atdı bloka. Dedim, şimdi atıb mən də nömrə atıram bloka. Yardım istəyən çox olur, çatdırmaq olmur. Elə yardım istəyən var ki, bizi başa düşmür. Xəqani də tək, yəni Xəqani də başa düşmək olar. Yəni bu prosesi mən də eləmişəm. Başa sala bilmirəm, izah eləyə bilmirəm ki, yəni imkan yoxdur, yəni hamıya eyni anda kömək eləmək olmur. Artıq görürəm ki, bu insanı mən başa sala bilmirəm, mən də bloka atıram. Nəysə, telefonla danışdım, dedim, video çək göndər, şəraitinizə baxın. Video rolikə baxanda, baxdım, ürəyəm ağrıdı. Bax, Hacı Allah şahidi, səhv deyirəmsə, Hacı deyirsən ki, Erşən səhv deyir. Xeyr, xeyr. Həmən video rolikdə hələ orada Xəqani haqqında bir-iki söhbət elədi, yəni onu kəstim, qoymadım. Da dedim, insanda, Xəqani burada yoxdur, Allaha buradadır. Sabah mənim də haqqımda kimsə pis fikirləşə bilər, Elşəddən yardım istədim. Sən onun müraciətini düzgün başa saldı, Cəmmət. O sənə müraciət eləyəndə dedi ki, mən Xəqanidən uşaqlarım üçün yemək istədim. Ona gəlmə. Xəqani dedi ki, biz şəhidlər üçün ev tikirik, sizə yardım eləyə bilmərik və məni bloka attı. Bu sənə təsir elədi. Bəli. Hətta mən də dedim, qoy namazımı qutarım, gedə bir yerdə. Sən dedin ki, Hacı, sən yol gəlmirsən. Yəni, sən evdə istirahat elə, mən Lagunda Rafiqi götürüb gedərəm. Söhbət bu olub ki, Xəqani mənim uşaqlarıma yemək almağa, yəni qarnını doyurmağa atqaz elədi, yox dedi və məni bloka qoydu, sənə də təsir eləyən bu oldu. Sonra getmirsən orada nə hadisələr baş verib, cəmaat bilsin də danışın. Bəli, əzizlərim, telefonda da dedim ki, yəni dedim, gələcəm, yəni Xəqani haqqında heç nə danışma da, yəni adam hamıya kömək eləyə bilməz, o cümlədən də mən. Sadəcə olaraq uşaqlarım neçə günlərdə acdı deyə, bax, yola düşdüm, getdim həmən ünvana.
Yenə deyirəm, bax, evimdə Quran var, evimdə Allahın yolunu saxlayan ibadət əhli var. Bir Allah şahiddir ki, əgər o ailəni mən o videonu, bugünkü videonu çəkib tamamilə qurtarıb maşına əyləşib, yenə xəqanə haqqında söhbət eləyib. Demişəm ki, çəkilişdə demə də, sabah mən bura gələndə də, nəsə bir yardım gətirəndə, demə xəqanə bizə bunu eləmədi, nə eləmədi. O adamın yəni adını çəkmə. O adamın yolu, mövqeyi ayrı, mənim yolum, mövqeyim ayrı da. Dedi, yox, Elşən qardaş, o adam bizə ev tikib, nə bilim, belə, helə, ora, bura, indi sabah hazır bəyək bir qəşə söz dedi, dedi, sabahlarım sənin də hansısa bir ev tikdiyin o sözü deyə bilər. Yəni, sən orada olmamışsan, mən orada olmamışam, Allah bilir, xəqanı bilir. Nəysə, sözümü nəyə gətirəm? Deyə bilərsiniz, bə niyə videonu efirə verdin? Mənim ora videonu efirə verməkdə yeganə məqsədim odur ki, o idi ki. Xərci çıxarır. Yəni, bugün ora xərclənən o 120 manat xərci götürək, həm də o uşaqların həqiqətən də vəziyyətini, acı olmasını nəzərdə tutdum. Nəysə, əziz dostlar, qardaşlar, yenə deyirəm. Yardımlar gəlir, yardımı dayandırdım. Yəni, səbəb ona görə dayandırdım ki, kimsə səhv başa düşməsin. Sabah mən gedib ora hər hansısa bir yardımı verəndə, kimlərsə fikirləşməsin ki, yəni ki, Elşən bilərəkdən gedib bu ailəni çəkir. İndi xəqanı ev tikib, yardımcısı olub. Evdə də soruşdum, yanımda iki nəfər şahid, Vüqar və Rafi. Ki, bə niyə evdə olmursunuz? Da, niyə bax burada olursunuz? Məhz o evdə olmursunuz. Bildirdi ki, o evin işığı, qazı yoxdur. Ona görə burada oluruq. Yəni, onların bugünkü günü heç şeyə aidiyyəti yoxdur. Allah xəbər. Əlbəttə, bunun yəni, bu evə aidiyyəti yoxdur. Xaqanı balalarını saxlasın, yəni eləyib. Qaldı ki, sən Xaqanı adı burada olduğuna görə də getməmişsən. Bəli, bəli. Bunu da cəmaat bilsin. Bəli, yəni, bəli. Prinsipə getməmişsən. Yox, yox, Allah sadəcə şahiddir. O telefonda elə danışdı ki, yəni Xaqanı mənim uşaqlarımın qarnına yemək almaq bəhanəsi ilə məni bloka attı. Səni yandıran oldu ki, nə olar ki, bir qarın yeməkdir, gedim alın. Yəni, söhbət belə olur da bu ev. Bəli, hətta hacı da, bax, Allah haqqı... Xaqaniyə görə getmədin sonra. Adamın Allahı olar, Xaqani də Allahı buradadır. Yəni, onun haqqına girmək də bizim yəni, şəxsiyyətimizə yaraşmaz. Xaqani də özünə görə bir oğlandır, sən də özünə görə bir oğlansın. Hər ikinizin də hörməti, şəxsiyyəti var. Ailə sahibisiniz. Yəni, sənin ora getməyin Xaqaniyə görə olmadı. Sənin ora getməyin o uşaqların ac qarnına görə olmadı. Sən dedin ki, nə olar, əlimizdən nə gəlir, gəlib indi eləyədik. Sonra da gedirsən, görürsən ki, bu adam orada artist eləyir. Bu adam orada demək, sifətdən sifətə girir. Xaqani laf bir dənə onun evinə çörək alıbsa, o gələk Xaqaninin anasına, atasına rəhmət deyirdi. O onu demir burada, sənə başlayıb Xaqani haqqında pis-pis danışmağa. Demək, o adam düzgün adam deyil. Bax, neçə nəfər elə bayaqdan sənə zəng gəlir, Rusiyada olan atalar, qardaşlar zəng gəlir, deyir ki, ay Elşən, buna geyimli geyinib, buna videoda çıxıb ora. Yəni, bizim də anamız var, bizim də bacım. Yəni, o, düzdür, bizə aidiyyəti yoxdur kim necə geyinir, kim necə çıxır. Amma sənin öz, demək ki, podpiskanda olan adamlar, qeydiyyatında olan adamlar, sənə yardım edən adamlar bayaqdan sənə zəng edib nə deyil. Deyir, o evə biz də kömək eləmişik. Sən isə deyirsən ki, mən ev bilməmişəm, getmişəm ora. Mən heç Xaqani də bilib getməmişəm. Sadəcə ac qarına görə getdim ki, yəni, Allah bəlkə məni imtihan edir, yəni, bunu eləyə bilərəm bugün, getdim elədim. Sonradan buna qarşı olunan yaxşılıqları bu adam əgər pisliyə yozursa, Xaqani də bizim bir Azərbaycanlı balamızdır, yəni qardaşımızdır, canımızdır, ciyərimizdir. Bu artıq haqqa girməkdir. Bugünkü günü buna bir dənə ad vermək olar. İstəyir cəmiyyət məni qınasın, istəyir qınamasın. Bu, çıqanlarda olan bir şeydir. Yəni, buna da çıqanlar edir. Küçədə sənin maşınımın qabağında qəsdən uzanırlar, qəsdən küçəvi qırırlar, qəsdən filan edirlər, şərriyib özləri üçün pul yığırlar. Bunun adı budur. Bu qədər. Xaqani də cancıqərdir, sən də cancıqərsən. Qaldı ki, Xaqaninin ona etdiyi o qədər yaxşılıqları, o əgər bugün pis deyə yazırsa sənin yanında, sabahları o məni çağıracaq və ya digərini çağıracaq. Elşən Mustafayev gəldi, mənim yanımda video çəkdi, ona 10.000 manat pul verdilər, o 120.000 manatlıq. 120 manatlıq mənə üçün ərzə qaldı, qalanı cibinə qoydu videodan sonra getdi deyəcək. Bu adamın işi peşəsi oldu. Yenə də Xaqanın Allah atasını rəhmət eləsin. Qazı yoxdur, işini yoxdur, heç olmasa ki, orada yaşa da.
İçinin soğağı ki var, içinin ağ rəngi ki var. Onsa burada işıqsı yaşayırsan da. Atol rəhmət, demək qapısı ki var, pəncərəsi ki var. Sən demək bunu Xaqanidən qopartdın. Sabahları Elşəndən bu yolla ayrı şey qopartsın. Bunun işi budur. Bunu yəqin ki, Ağcabədlidə olanlar baxır bu videoya. Ağcabədlilər onu yaxşı tənir, o ailəni, o qadını. Məncə onun içini, çölünü hamısı ortalığa çıxaracaqlar. Yəni, yenə də deyirəm, bu cəmat eşitsin, burada Elşənin bugünkü günü ora yardım etməyində məqsəd Xaqaninin acığına getmək olmuyor. Estağfurullah. Sadəcə o uşaqların qarnını doyurmaq məqsədi olub. O da ki, Elşənin şükür Allah başına dəydi, da özü bilir ki, belə şeylərə tələsmək olmaz. Hədrəti Peyğəmbərin də bir hədisi var. Yəni, mən öz haqqımda çox danışmaq istəmirəm, sən belə şeyləri bilirsən. Deyir ki, yaxşılıq eləyəndə də Allahın salamı olsun ona. Yaxşılıq eləyəndə də, sədəqə verəndə də baxın kimə verirsiniz və o yaxşılığı kimə edirsiniz. Sədəqəni ürəyiniz yanar, həmin adama verərsiniz, amma həmin adam sizi bədbəxt eləyə bilər. Yaxşılığı elə adama eləyərsiniz ki, ona yaxşılıq olunmalıdır, amma o yaxşılığa layiq deyil. Peyğəmbər Əfəndimiz buyurur ki, insanı birinci öyrən, vur, tut, öyrən, ondan sonra nəsə elə. Bəlkə o Allahın düşmənidir, bəlkə o cəmiyyətin düşmənidir. Yəni, bugünkü günü bu iş, görürsən ki, ortalığa ayrı cürə çıxır. Yenə də heç kim ayrı bir şey başa düşməsin, Xaqani də yəni ki, ayrı cürə başa düşməsin. Allahdan oldu, bunun şahidiyinə mən şahidəm ki, yəni, burada söhbət tam ayrı şeydir, uşaqlar acından ölməsin deyənə. Bir şey də deyim, Quran ayəsi ilə deyirəm, Allah Təbərək və Teala deyir ki, uşaqlarınızı ana bətnində öldürməyin. Yəni, bu abortdan bəhs edir Quran ayəsi. Deyir ki, əgər siz uşaqlarınızı öldürməklə fikirləşirsiniz ki, onların ruzilərini yəni qazana bilməsiniz, onları öldürməklə qabağa düşərsiniz. Əslində, o uşaq dünyaya gəlməmiş. Biz onların ruzisini vermişik və sizə də onlara görə ruzi veririk. Yəni, bu dünyada heç kim acı qalmaz. Amma bu artistliklə, bu yollarla, bu yöntəmlə Elşəni çağır, bugün Hacı Nurlanı çağır, Kərbalayı famili çağır, digərini çağır, ya məsələn, Xəyyam kişini çağır ki, mənim uşaqlarım acından ölür. Bu gediləsi yoldur, bu çıqanların yoludur. Bizdə qaraçı deyirlər də, Azərbaycanca qaraçıdır. Bu qaraçılıqdır. Yəni, o xanım bəlkə də baxa bu videoya, fikirləşə ki, mən onun haqqında biz danışıram. Xeyr, əslan, o da bizim Azərbaycan qadınımızdır, o da bizim anamızdır, bacımızdır. Amma yol qaraçı yoludur. Bu, müsəlmana yaraşan yol deyil. Müsəlmana ona görə yaraşan yol deyil ki, bir müsəlman bir ay öncə, bir il öncə gəlib sənin evində, həyətində bir ev dişdi. Hə, səninlə yola getmədi, hə, nə oldu, öz aranızda oldu, siz bilərsiniz, Allahınız bilər. Onu sən Elşən Mustafayevə deyib, məcbur eləyib videoya saldırmaq, o adamın adını çəkmək, yəni Xaqanını rüsva eləmək fikri artıq müsəlmançılıqdan qırağadır. Ona görə deyirəm, bu qaraçılıq yoludur. Heç kim də məndən inciməsin, bu olan faktdır. Bu qədər. Bəli, əziz dilərim. Bax, yəni, videonu Ağcabədlidə dostumuzun çayxanasında montaj eləmişəm. Bəlkəm də orada bir 70-80 dənə cümlə çıxartmışam. Təkrar-təkrar da demişəm ki, yəni, ad çəkməyin. Siz dediniz, mənə dediniz, mən başa düşdüm ki, bəli, Xəqani sizə gəlib yardım etməyib, səbəbini də deyibdir, ha. Ki, yəni, mən şəhid qazi ailələrinə yardım edirəm. Mənim də birisiniz Ağcabədiyə də, Lənkərana da, Astarıya da, Masallıya da hər bir rayona getmək boynumun borcudur. Çünki hər bir bölgənin sakinləri kanalımıza yardım edir. Hacı demiş, elə bayaq Hacı belə bir sözdə dedi, sən bu addımı atmaqla daha da bölgələrimizin sakinlərinin yanında ucalsın. Ola bilər ki, kimsə səni bir hansısa bir sənin kanalına böyük bir yardım edən, hətta belə adını belə çəkdi dedi. Dedi ola bilər bəlkə elə bunu sənə bir Ağcabədli bir yaxın qardaşın sınamaq üçün deyil görə Elşən qardaş lazım gələndə rayondan kənara çıxa bilirmi, bilmirmi? Yəni bu dediyim kimi hörmətli izlədilər. Allaha şükür bizim kifayət qədər çəkilişimiz də var. Kifayət qədər yardıma ehtiyac olan kasıb təbəqədə insanlarımız da var. Yəni, bizim şükür olsun ki, video sarıb böhranımız yoxdur. İndi bugün ustalar işləməyib, o səbəbdən çəkilişimiz olmuyub. Qonağımız olub, imam süfrəsi bugün vermədik. Sabah Allah qoysa bunları edəcək. Yəni, çəkilişinə bağlı böhranım yoxdur, ya da problemim yoxdur. Səbəbini dedim.
səbəbini bildim, elə mən həm öz kanalımızın izləyicilərindən yaranmış narahatçılığa görə üzr istəyirəm və həm də Xəqani Məmmədovun izləyicilərindən üzr istəyirəm, əgər haqqınıza girdimsə, bağışlayın. Yəni bu bilərəkdən olmuyor. Allah şahiddir. İnanın Allahın varlığına. Əvvəldən dedi, Xəqani bloka atdı. Dedi, mən şəhid ailələrinə yardım edirəm. Bəli, mən də çox insanı bloka atmışam. Mənim bəlkəm də bloka atdığım insana Xəqani gedib 10 dəfə yardım edib, heç onu heç kim bilmir. İnsandır da YouTube-dur. Nömrə görür, zəng edir. Ola bilsin ki, Xəqaninin hansısa bir kasıba aparıb yardım etdiyi bir insan Xəqanidən qabaq mənə zəng edib. Mən də bilmişəm ki, imkan yoxdur. Elə an olur ki, böhran olur. İşlərimiz üst-üstə düşür, edə bilmirəm. İnsan çox yoranda artıq baxıram ki, bununla mən buna öz fikrimi çatdıra bilmirəm. Məcburəm blok edirəm. Ki, yəni mən sənə fikrimi çatdıra bilmirəm. Sən deyirsən ki, yox, gəl məni çək. Mənim də səni gəlib çəkməyə vaxtım, imkanım yoxdur. Sən də mənim çəkilişimə meşatçılıq edirsən. Durmadan zəng edirsən, SMS atırsan. Mən məcburən səni blok atıram. Ki, mənim çəkiliş anı sənin zəngin problem yaratmasın. Bax, məsələ belə olubdur. Məsələ belə olubdur. İndi həmən xanıma təxminən 150-200 manata yaxın yardım gəlib. Həmən pulun 120 manatını bugün aldığım ərzaqdan çıxacağım, yerdə qalanını yenə o ailəyə yönəldəcəm. Və kimsə yardım etmək istəyirsə, o ailənin həqiqətən vəziyyəti ağırdır. Yenə mən ora onların qazının, işığının çəkilməsi üçün aparmağa hazıram. Baxmayaraq ki, bugün mən demirəmi aldandım. Hacı, deyə də bilmirəmi aldandım. Bəlkə də mən fikrimi tamaşaçıma çatdıra bilmirəm. Əslində aldandı. Niyə? Çünki bu adamın feili aldatmaq. Əvvəldən mənə desəydi ki, Xəqani mənə ev tikib. Yox, əvvəldən sənə lap desəydi Xəqani mənə ev tikib, mənim balalarım acından ölür. Sən heç olmasa bir sual verirdin. Deyirdin ki, yaxşı, bu bir də evi tikən 50 manatlıq, 70 manatlıq niyə azuqa gətirib vermir sənə? Sən bu sualı verirdin. Düzdür. O Xaqaninin o qədər etdiyi yaxşılıqları gizlədir, sənə ayrı yolla patxod edir, sonra səni çağırır həyətinə. Sən gedirsən, bu yardımı alırsan və yardımı ona verəndən sonra evə qayıdanda sənə deyir, qardaş, bir dəqiqə dayan. Bəli, yardımdan sonra oldu. Bir dəqiqə dayan. Bax, bu evi Xaqani mənə tikib. Mənə nəsə də bu söhbətlərin bəlkə efirə aidiyyəti yoxdur, Xaqani də inciməsi. Yəni, onunla Xaqaninin arasında nə olub, nə olmayıb, onun sənə nə aidiyyəti var. Ya bu efirə nə aidiyyəti var. O məcbur eləyir ki, səni, yəni sən bunu cəmaata bildirginə. Sən niyə bildirməlisən? Xaqani ilə sənin aranda nə olubsa, sən bilərsən, ay qadın, Allahın bilər, Xaqani bilər. Yəni də Xaqani atasına rəhmət, balalarını Allah saxlasın, bu evi tikib verib də sən. Bəli, bəli, yəni asan iş deyil. Hə. Qaldı ki, mən sənin yerində olsam, mən heç nə demirəm. İstəyirsən qaz da çəkdir, işıq da çəkdir, amma burada da dayan. Yox, ümumiyyətlə deyirəm ki, yəni kimsə istəyərsə, yəni vəziyyəti dedik. Əgər istəyən düzdür, yəni bu kanala neçə min nəfər adam baxır, yardım edən həmin 100 nəfərdir. Yəni neçə ildir bu kanalın içində idi, kim adı ilə yardım edir, kim adsız yardım edir. Hamının ürəyində bir Allah xofu var, Allah mərhəməti var. Hamı indi oturub, hərə öz ağlı ilə fikirləşəcək, cibinə baxacaq və s. Amma qaldı ki, mən sənə bu cəmaatın qabağında deyirəm. Bu işi burada dayandır. Baş. Niyə dayandır? Mən demirəm yardım eləmə, ya yardım eləyənlərə demirəm yardım eləməsin. Sadəcə bu feildir. Bu qadının bu işi gücü budur. Feil, yəni Xaqaninin etdiyi yaxşılığı gələ ayağa verməyir. Ayağa verməyir. Çünki sabah sən bax cəmaatın pulunu aparıb ona çatdıracaqsan, birisi gün mənə zəng eləyəcəklər, Ruslana zəng eləyəcəklər, gəl bizim evimizi çək. Bizə Elşən Mustafayev yardım gətirdi, ona 3000 manat pul verdilər, 120 manatını bizə verdi, videonu söndürdü, qalan 3000-in alanını elə bilir ki, 2000 nə qədərini, 2900-ünü aldı, geri aldı. Bu şərdir, bu böhtandır, bu yol deyil, bu feildir. Ona görə birinci ildən, sən neçə ildir bu işin içindəsən, elə birinci gündən də biz sənin yanındayıq. Mən həmişə sənə məsləhət vermişəm. İmkanım olub yardım eləmişəm, olmayıb məsləhət vermişəm. Heç vaxtda məsləhətlərim boşa getmir. Bugünkü günü Allah istəyirsə, o qadın ac olmayacaq və evladları da ac olmayacaq. Çünki buna ən azından ağcabədlilər baxar.
Sensiz de onu komşuları tanıyor. Sensiz de onu tanıyan var. Yani rəhimli adam da hər yerdə var. Hə, hansısa bacı, qardaş sənin əlində yenə də yardım göndərərsə, mən demirəm eləmə. Amma sən bu işi burada dayandır yenə. Çünki bu adət kərdədir, bu adam öyrəşib buna. Xaqani yenə dedir, Xaqani bayaq nə dedi? Dedi, biz bir-birimizi yüzə gözə görməmişik. Bu Xaqani də mənim üçün bir Azərbaycan övladıdır. Sən də Azərbaycan övladısın. Hər kim ki, yaxşılıq etməyi bacarırsa, onda demək Allahın bir vergisi var da, bu adamın ürəyi var. İndi kim necə işləyir, kim necə düzür, qoşur, o da onun öz iş prinsipidir. Sənin iş prinsipin belədir, Xaqani iş prinsipi elədir. Digər o şəhid anaları qrupası var, Allah onlara da can sağlığı versin. Onların iş prinsipi tam ayrıdır. Bizim öz iş prinsipimiz tam ayrıdır. Həyatdır da. Amma belə şeylərin dalınca məncə getmə. Dəqiq. Oldu, elədin, Allah atıb rəhmət eləsin, Allah göndərənlərin də kəsbinə bərəkət versin. Bu dərs olsun həmin qadına və onun kimi 100 nəfər baxır, mən bilirəm də, yəni sən efirə çox şeyləri demirsən, amma həyatda bilirəm ki, belə şeylər sənin başına çox gəlir, elə Xaqaninin başına da gəlir, elə o digər kanalların başına da gəlir. Feillə gətirdirirlər, elətdirirlər, sonra da çox sağ ol da demirlər, əslində çox sağ ola heç kim işləmir, bugünkü günü sən kimisə çox sağ olunu işləmirsən, sən Allahın rizayətini işləyirsən. Yəni deyirsən ki, nə qədər canımda su var, bədənimdə sağlamlığı var. Allah bu kanalı mənə qismət eləyibsə, mən də cəmaatın pulu ilə, cəmaatın yardımı ilə bir yetimə yesirə əl tuturam. Bunu əslində eləyən sənsən. Allah bunu sənə verir. Amma səndən bugünkü günü qaraçı yolu ilə istifadə eləyənlər ki var. Məsələn, qoy efir eşitsin. Mən bəlkə 2-3 dənə şey deyim, qoy efir eşitsin. Yəni, ey efir əhli, bax, Rusiyanın özündə, elə Leningradın özündə də, mən özüm Leningradda yaşıram. Digər-digər yerlərdə, bax, Elşənə, 2 dəfə, 3 dəfə pul göndərən adamlar sonra Elşəndən əl borcu alıblar. Yəni 15 min rubullərlə, 20 min rubullərlə, bunu mən bilirəm, Elşən mənə deyib, amma Elşən bunu efirə deyə bilmir. Amma mən bunu bugün niyə deyirəm? Cəmaat mənim danışığımı pisə yozmasın. Yəni, sənə hətta yardım eləyənlər 2 dəfə, 3 dəfə, 3.000, 5.000 rubl yardım eləyib, sonra əl borcu kimi səndən pul istəyiblər. Nə bilim, atama Azərbaycanda ver, bacıma çatdır ilə verəcəyəm və yaxud yol pulum yoxdur qayıtmağa, bilet pulu ver, gedən kimi verəcəyəm. Analar, bacılar, qardaşlar, inanın Allaha, bax, Rusiyada olan uşaqlar ki var, Elşəndən istifadə eləyiblər, bugünə qədər də Elşənin borcunu qaytarmayıblər. Azərbaycanda bu qaraçı yolu ilə olanların da sayı yox. Yəni, mən Rusiya adını niyə çəkdim? Çünki bilirəm ki, həmin qaqaşlar bu dəqiqə baxırlar buna. Yəni, Leningradın özündə mən onları vur, tut, 2 saatin içində tapa biləsə adamı. Sadəcə 15 min rubl nədir ki, ona görə gedib kimisə tapasan, qulağını dartasan, deyəsən ki, sən Elşən Mustafayevi niyə aldatmışsan? Yəni, 15 min rublun əngi... 20-lərdə nə qoyub dəqiqdirsin? 20 min rubl olsun, fərqi yoxdur. 3 min rubl yardıma gəlir biri səndən... Anama çatdır gedən filan, sonra da özü də it. Yəni, bu qaraçı yoludur. Dəli. Mən bunun tərəfdarı deyiləm. Baxın, bugünkü günü yardım eləyənlər, mən özümü çıxıram. Bayaqdan neçə nəfər sənə zəng elədi, adları ilə deyə bilərəm. Biz hamımız bir-birimizi tanıyırıq da, nətər. Yəni, azdan çoxdan Rusiya ərazisində yaşayanlar bir-birini hansısa yolla tanıyırlar. Biri xaltur eləyir, biri gecələr yatmır, biri fəhləli eləyir, biri ayaqqabı tikir, biri mənim kimi gecə gündüz bu yollardadır. Yəni ki, heç kim milyonun üstündə oturub onu xərcləmir. Əslində, milyonun üstündə oturana Allah o ürəyi verməyib ki, xərcləsin. Yetimlərə, yesirlərə əl tutanların özləri yetim həyatı yaşayanlardır hamısı. Evi olmayanlardır, pəncərəsi olmayanlardır, qapısı olmayanlardır, deyir ki, ev yox, mənim 1000 rublumla bəlkə 5 dənə qardaş, bacı, 1000-1000 verərlər, 1 dənə qapı asarıq filan kəsin evinə. Ev yoxdur, mənim evim bu gec olsun. Valla yardım eləyənlərin əksəriyyəti belədir. Əksəriyyəti 100% belədir. Qurana and olsun elədir. Amma yenə də Rusiyanın daxilində olan adamlar ki var, onlar sənə 20.000-1 verməlidir, 15.000-1, 3.000-1. Yəni, bax, inanın qardaşlar, bacılar, bax, bu da var, ha, biləsiniz. 300 min alacağım var. Bugünkü gündə Azərbaycanda olan variant idi. Allah qismət elədi ki, açıldı üstü. Yəni, belə hadisələr də çoxdur. Dəfələrlə olub ki, Elşən gedib cibindən pul xərcləyib.
arxayın olub ki, yəni bu video süjet gedəcək filan. Video süjet yetməmiş, bu adamın qohumları tapılır, qohumları bu, həmin yardım olunan adamın qohumları. Gecə ilə gəlib Elşənin evində, bax bu həyətdə, dava dalaş qaldırırlar, səni milisiyaya verərik, sən bizim qadınımızı efirdə göstərsən. Yəni bu şaykadır da, başa düşürsən. Mənim 250 manatım hara getdi. O pul hara getdi, heçə. Elşənin ürəyində qaldı, o cibindən getdi, Allah düz yetirir. Səni mənim əlimlə Elşənə yetirir. Hamısı hər şeyi açdı deyir. Biri 1000 rubl göndərir Elşən benzin vurarsan, biri 500 rubl göndərir, biri bəlkə də ev tikdirir. Allah, mən bu günləri günorta burada namaz qılanda Allah qəni-qəni rəhmət eləsin. Qəni-qəni rəhmət eləsin. Əli balanın atasına, Əlizadə əmiyə. Yəni bu evin tikilməyində səbəb olmuyor. Amma evin bağlanmağında, atan evin rəhmət içinə girməyində səbəb olub. Evin tikilməyini biz başlamışıq 1000 rubldan bir yığışdıq, atışdıq filan. Nicdilov Durat Nazim kişidən başlayıb, Şəmkir Rehtramdan başlayıb. Yəni bu demək 40-42 dərəcə istiliyi sən təsəvvürlü həyatda. Namazın vaxtından biraz keçmişdi, biz gəldi çatdıq. Mən dəhs namaz alıb evin içinə girdim. İnan girən cəhənnəmdən cənnətə düşdüm də. Yəni bu qədər adama ləzzət elədi ki, adam bu rahatlıqda bu namazı qılıb Allahdan dua etsin. Mənim birinci istədiyim dua rəhmətli Əlizadə kişi oldu. Amin. Elşən özü də yəni bunu gözəl bilir. Dua elədim onun üçün. Dedim İlahi onun ruhunu şad elə, onun ailəsini xoşbaxt elə, övladını xoşbaxt elə ki, bu insan həyatında yəni elə bir obyekt tikdirib ki, yəni mən buna ev demərəm də, o sən ata evi deyirsən, həqiqətən elə. Bunun adı obyekt. Bu obyekt ancaq müsəlmanlara qulluq eləmək üçündür. Və bugünkü günü burada 4 nəfər seyid balası namaz qılıb və sərinlikdə o tərləmədən, ahuzar eləmədən, əyilib durublar, Allaha səcdə eləyib. Bunun səbəbi Əlizadə kişi olmaqla və bütün yardımçılardır. Allah bütün yardımçıların yardımında dursun inşallah. Yəni, kimsə sənə hardansa necə yardımsa eləyirsə, sənin o 200 manatın, 150 manatın, 20.000 rublu geri qayıdır. Amma efir bunu bilmir axı. Hə, efirin bilmədiyi çox şeylər var. Efir bunu bilmir ki. Abırhaya imkan vermir. Efir bunu bilmir ki, məsələn. Mən məsələn sənin dediyin adamı Leningradda. Yəni 2 saat bəs eləyər ki, mən onu lap Azərbaycana gətizdirim. Amma 15.000 rublə görə adamın öz həyası adama bahalıdır. Başa düşürsən? Yəni qoy o da olsun onun payı. Yəni 15.000, 20.000 səndən alıb əl borcu gedim Leningradda qaytaracağam. Ondan sonra qaytarmırsa o sənin 2 dənə körpənin boğazına girib, onların çörəyini, öz uşaqlarının boğazına tökürsə, mən inanmıram, onlar sağlam böyüyərlər. Yəni, heç kim heç kimin haqqını yiyə bilməz. Ümumiyyətlə, haqq yemək pisdir. Və bunun axırı da çox pis qutarır. İndi bugünkü günü, yəni bilmirəm, Allah istədi, biz şahid olaq bu işə. Bəli, Allah istəyir. Ya nəsə, İspantanla belə bir söhbət açıldı. Amma mən şahidiyəm ki, bugünkü günü Elşənim, Xaqani ilə heç bir düşmənciliyi olmadan, heç Xaqaninin adına da görə yox. Sadəcə o qadın elə ahuzar eləyirdi ki, mənim uşaqlarım acından ölür. Belədir, filandır, bəhməndir, Xaqani məni blok elədi. Elşən də dedi ki, Xaqani səni blok elədi, elədi. Amma uşaqlara mən nəsə ala bilərəm, gətirə bilərəm, söhbəti ilə çıxıb gedib. Ona görə də bu haqqa girməkdir. Bugünkü günü o qadın Xaqaninin haqqına girirsə, demək Xaqaninin kanalında olan nə qədər adam varsa onların haqqına girir. Və sənin haqqına girəcək. Həmin türdə sənin kanalda olan bütün yardımçıların haqqına girmiş olur. Belə adamlardan yerə qaçasın. Yenə də deyirəm, Peyğəmbər salavatında buyurur ki, yaxşılıq eləyəndə baxın kimə edirsiniz. Araşdırın, bilin, öyrənin, ondan sonra edin. Demir yaxşılıq eləməyin. Amma bilin kimə edirsiniz. Bəli. İndi bu da bu qadının fərasətidir. Yəni, anam olsun, bacım olsun, mən onun haqqında pis danışmıram. Amma bu yol, bu feil düzgün deyil. Yəni, bir dəfə keçər, iki dəfə keçər, amma sonra başı daşa dəyər insanın. Peşmançılıq olar. Yəni, bu yolla olmaz insanları çaşdırmaq. Dəfələrlə sənə zəng gəldi bayaqdan. Bax, telefonlarımın bəzini səssizə qoymuşsan ki, video çəkirsən. Zəng eləyənlər nə deyir? Deyirsən, qurban olun, qadan olun, bu afyoradır, bu filandır, bu bəhməndir. Biz hətta o evə köməkli eləmişik, Xaqani müəllim o evi tikdirib filan bəhmən. Görürsən, cəmaat hamısı bunu bilir. Bu qadın aldatmaqla səni aldatmaq da özünü aldatdır. Çünki onu artıq tanıyır hamı. Sadəcə mən niyə deyirəm dayan? Çünki bu aburu aradan aparan bir şeydir. Bir şey deyim, yəni ki olan hadisədir. Həzrəti İsa əleyhissalatü vəssalam
demək meydanla keçirdi, hər şəhərin meydanı burada, yəni bizim dillə desək mərkəzi. Və gördü ki, bir qadını daşqalaq eləyiblər, boynuna qədər onu yerə bastırıblar, başına daş atıblar. Soruşdu ki, bu qadını niyə daşlayırsınız? Cəmiyyətdən soruşdu. Dedilər ki, bu qadın zina eləyib. Bunun günahı var, biz bunu nə edirik? Öldürürük də. Hədrəti İsa aleyhissalatü vəsəlam Allahın Peyğəmbəri idi, nəbisi idi. Bilirdi ki, bu qadının, yəni ki, sübutsuz bugünə salıblar. Əslində, sübut olmalıdır. Ən azı 4 qadın olmalıdır, ya 2 kişi şahidi olmalıdır ki, insanın üzünə dura, deyək ki, gördüm, eşitdim filan. Hədrəti İsa bunlara cavabı çox sadə və bəsit verir. Deyir ki, kimin günahı yoxdursa, əyilib bir daş vursun buna. Və orada olan bütün kütlə hamısı çıxdı, getdi. Və o qadını ölümdən qurtardı Həzrəti İsa. Bax, mən ona görə deyirəm, dayan. Bu işdə sənə ona görə deyirəm, dayan. Yəni, sən o bugünkü günü feylə düşmüsən. Kimsə nəsə deyəcəksə, sən özündən çıxacaqsan, sənin arxanda qalan kütlə qalacaq. Amma gün gələcək, iyrənəcəklər bu işlərdən, artıq lazım olan yerə köməklə eləyə bilməyəcəklər. Bax, dediyim budur, səhərdən bunu demək istəyirəm. Amma fırladıram ki, bu dillə gətirib çatdırım cəmaata ki, yəni cəmaat iyrənəcək belə aldatmalardan və lazım olan bir gün acından ölən uşağa heç kim pul göndərməyəcək. Ona görə deyirəm, belə şeylərdə dayan. Məsləhət elə, mənlə yox, yəni, o qədər adamlar var ki, sənlə çox yaxındır, çox belə həqiqətən də Allah canlarını sağ olasın. Yəni, kim də bu efirə baxacaqsa, canlıdır mı? Yox, video çəkiliş. Kim də bu efirə baxacaqsa, hamısına ürəkdən arzum budur ki, Allah onların zəhmətini öz ailələrindən birinci qismət eləsin. Amin Allah. Və zəhmətini həmişə xeyir işlərə qismət eləsin. Çünki xeyir, bu dünyada olan xeyir, ahirətdə onun Allah tərəfindən əcri niyazı var. Və Allahdan bircə diləyim var ki, bu işdə Allah usandırmasın. Nə səni usandırmasın, nə o xeyir iş görənləri usandırmasın. Usanmağın da yolu budur. Bax, şeytan belə-belə yollarla insanları usandıracaq. Yəni, şeytana da gələndə, məsələn, şeytanla Peyğəmbərin arasında söhbətlər olur da. Günlərin bir günü şeytan Allahdan istəyir ki, deyir ki, mənə icazə ver, gedim Həzrəti Muhammədlə sorğu-sual edeyim. Allah buyurur ki, Həzrəti Muhammed səni tanıyacaq. Çünki mələikələr ona xəbər verəcək ki, sən kimsən. Deyir ki, tanısa da icazə ver. Deyir ki, sənə icazə verdim, get Peyğəmbərlə sorğu-sual elə. Və Həzrəti Cəbrailə əmr eləyir ki, get Peyğəmbərə deyinən ki, Allahın salamı olsun ona və ona xəbər elə ki, şeytan insan cildində gəlib onun qapısını döyəcək. Və elə də olur, Peyğəmbər sallallahu yəni öz adamları ilə, ona iman gətirənlərlə 23 nəfər olur orada səhv eləmirəmsə, oturub Allahdan, Qurandan, kitabdan, dindən, imandan danışdığı halda qapı döyülür. Və bu anda Hədrəti Cəbrail Allahın mələkəsi gəlir, Allahın salamını çatdırır Peyğəmbərə və buyurur ki, Allah buyurdu sənə xəbər eləyim ki, gələn şeytandır. Və dünya tarixində, hətta dünya dağılandan sonra tarix dəyişsə belə, bu cavab dəyişməyəcək. Allahın salamını verənin gərək cavabını verəsən. Məsələn, salam vermək müstəhəbdir deyərlər, yəni bəyənilir, bir yerə gedəndə bəyənilər ki, təzim eləsən, təkrim eləsən, salam verəsən, salamın cavabını almaq vacibdir. Salam nətərdir, əssalamu aleykum, sizlərə salam olsun. Və cavabı budur, və aleykum əssalam və rəhmətullahi və bərəkatuhu. Sizlərə salam olsun və Allahın rəhməti və bərəkəti üzərinizə olsun. Bunun cavabı qəti budur. Dünya tarixində yeganə bir yerdə Allahın Peyğəmbəri salamın cavabını almayıb. O da Allahın istəyi ilə. Bu anda olur ki, yəni Allahın Peyğəmbərinə əgər Allah mələikəsi ilə xəbər eləməsəydi ki, gələn şeytandır, baxın, Allahın Peyğəmbəri şeytanın salamını alanda nə eləməlidir? Və rəhmətullahi və bərəkatuhu deməlidir. Allahın rəhməti və bərəkəti sənin üzərinə olsun deməyi bəs edirdi ki, şeytanı Allah cəhənnəm odundan çıxartsın. Qiyamət günü. Peyğəmbərin duası bəs edirdi ki, şeytanı neynəsin Allah cəhənnəmdə yandırmasın. O da Allah bunu bilərəkdən xəbər elədi Peyğəmbərə. Dedi ki, gələn şeytan olacaq və şeytan girdi, qapını döydü. Peyğəmbər buyurdu, girin, kimdir gələn? Girdi insan qiyafəsində, dedi, əssəlamu aleykum.
cavabı gözdür axı. Və əleykümussalam peyğəmbər onlar üçün və rəhmətullahi və bərəkatı ki, cəhənnəm odundan bunun canını qurtarsın. Peyğəmbər Hədrəti Cəbrailin əli ilə artıq biləndən sonra ki, bu şeytandır, dedi, əssəlamu lillah. Salam Allaha aiddir. Sən kimsən? Və dünya tarixində, qiyamət tarixində bir dənə cavab budur ki, səlamın cavabı naqis alınıb. Əssəlamu lillah, səlamın Allaha aidiyyatı var. Yəni, şeytan burada uduzdu. Və burada şeytan 12 dənə sual verir Peyğəmbərə. 12 sualın hamısını deməyəcək. Məsələn, bir dənə o suallardan bu, biri budur ki, Hədrəti Peyğəmbər buyurur ki, sənin xoşuma gələn və gəlməyən şeylər nədir? Xoşuma gələn və gəlməyən şeylər çoxdur. Amma ən zəhləm getdiyim şey odur ki, insanlar deyir, bir-birinə yaxşılıq edir. Mən elə istəyirəm ki, o yaxşılığı aradan qaldıram. Xoşlamıram da bunu. Və bu işlərdəki, xeyriyyə işlərində bu cəmiyyət ki, yığılıb, kiməsə yardım edirsə, bu yaxşılıqdır. Yaxşılığın arasını qarşılamağa şeytan bu dəqiqə hazırdır. Sənin əlində, mənim əlində. Və bizim hamımızı iyrəndirən bu kanaldan belə-belə şeylər olacaq. Və o kanal qalacaq bir gün, məsələn, sənin əlində video olacaq, görəcəklər ki, cəmaat görəcək ki, Allah şöhrətə can sağlığı versin, bayaq gördüm. Sağ ol. Yəni, şöhrət bugünləri öz maşınını sürür, ailəsi üçün 5 mat, 3 mat qazanır. Şöhrətə bugünkü günü yardım edən uşaqlar, qocalar, cavanlar, Allah balalarını sağlasın, eləyirlər və onun ximiya terapiyası olunur da, yəni yaşayır şükür ağa. Vaxt olar, vaxt olar, bu işlər bu qədər qarışacaq, şeytan girəcək araya, iyrənclik yaradacaq. İnsan ölüm ayağında olsa belə sən o videonu çəksən, heç kim ona meyil verməyəcək. Deyəcək ki, Elçəni yana aldadılar, biz də aldanmışdan bezmiş. Ona görə deyirəm, burada dayan. 100%. Yəni 120 manat xərcləmişsən, benzinimi, pulunu mən verirəm sənə, bu cəmat hamısı eşitsin. Estağfurullah. Yəni burada dayan, əgər o uşaq öləcəksə, sənin əlinə ölməyəcək. O uşaq yaşayacaqsa sənin əlinə də yaşamayacaq. Ruzini verən Allah. Bəli, Allahın ruzusunu verib. Amma belə feilləri elçən, 100 dəfə sənə demişəm. Öyrən sonra get. Hətta getmişdim belə, gələ öyrənəydim. Amma sən gedəndə əli dolu getdin də, Şirvan marketdən getdin deyəsən. Yox, çəkilişdir, apardım. Hə, yəni, çək... Allah qazı... Apardın da, yəni, əli boş getsəydin, öyrənmiş olardın. Bax, qıldığın namaza and olsun, inandığın Allaha and olsun. Ərzağı təhvil verib, maşına əyləşib. Maşına əyləşəndə, bir də xəqanın anısı gəlir. Demişəm, hanım, çəkmədə, onun adını çəkmədə. Dedim, bildim. Çünki axı, məndə o prosesi yaşamışam. Mən nətər özüm elədiyim bir işi başqasında böhtan bilərəm. Mən də atmışam da, yüzlərlə bloka adam atmışam. Məsələn, Hacı Nurlan Lənkəranda deyir ki, Lənkəranda bir kəzəv ailə var, onu çək. Deyirəm, Hacı, hələ imkanım yoxdur, ərəmdə iş var. Hacı deyən bana zəhv vurur, mənim vaxtım alır, mən də Hacının atıram bloka, misal da. Sonra dedi, yox, o bizə, mənim ev tikdi, belə, filan, bəşmətən. Dedim, da özünüz biləsdir, o özünüzün aranızda olan söhbətdir. Yox, mən yardımını gətdim. O xaqanın haqqına girməklə öz-özünü yandırdı. Kaş yerə girməyək. Kaş yerə əvvəldən deyərdi ki, məsələn, Xəqanın müəllim mənə aiddir ki... Allah atasını rəhmət eləsin, Xəqanın müəllim mənə aiddir ki... Elə Xəqanının dəstəkçiləri bəlkə də bizimkilərə qarışıb bir yerdə... Bəli, kaş yerə elə deyəkdir. O Xəqanını pisləməklə bugünkü günü özünü yandırdı. Yəni, bu cəmiyyətdən biri də mənəm də, 90 min, 70 min nə qədər burada əhali var da. Cəmiyyətdən biri də mənəm. Mən deyirəm ki, o adam özünü yandırdı. Çünki Xaqanın zəhmətini görə o toza torpağa vurmuyordu. Xaqanın da özünə görə bir şəxsiyyətdir. Onun arxasında da gör, neçə dənə yaxşı oğlanlar var, yaxşı qadınlar var, yaxşı kişilər var, ağ bir çəklər var. Yəni, bu adam xeyriyyə işi ilə məşğuldur, dələduzluqla məşğuldur. Dələduzluqla məşğulsa çoxdan hökumət onun işini görmüşdür. Sənin də işini görmüşdür. Atan rəhmət. Mən qaynatan bir dəfə sənə nə dedi? Nazirlikdə 12-ci adamdır, zarafatdır. Nə dedi sənə? Dedi, Elçən bala, sən qorxmursan ki, səni apararlar. Mən ona qayıtdım nəzirdim. Dedim ki, bu kanala, əməllim, sizin kimi adamlar çox bağır. O görür ki, o adamlar görür ki, bu qəpiyi də yazır, qəpiyi də rastqod eləyəndə yazır, evində də dəftərləri var. Onda cənab general sənə nə dedi? Dedi, balam, belə eləsən, sənə heç kim dəyməz, işi büyür. Yəni, bu 6 ildə, hələ bugünə qədər bir dənə elə mövzu asılı deyirəm. Yəni, dövlət tərəfindən yeganə təşəkkür almışam. Diplom almışam, bütün bölgələrdə, bax, neçə rayonların rəisi ilə, elə Tərtər rayonun
rəisi cənab polkovnik Elçin Quliyevin, Elçin müəllimin qəbulunda olmuşam. Tərtər rayon icra hakimiyyətinin başçısı müstəqim müəllimin. Bax, əlimizi sıxmışıq. Gördüyüm işə görə. Bərdə rayon icra hakimiyyətinin rəhbəri Vidadi Sayev cənabları, Bərdə rayon polis şöbəsinin rəisi cənab polkovnik Ənvər müəllim. Yəni mən çox şeyi efirdə demirəm. Çünki demək də lazım deyil. Amma yəni Hacının dediyi sözə görə, yəni bu fırıldağa yalana, nə bilim bu dərəduzluğa, dərəduzluğa dövlətimiz Allah'a şükür. Bir dənə bir çikli pul gəlsin xaricdən. 100 dollar çikli pul gəlsin. Həmən dəqiqə onu qarşılanır. Amma görünür. Çikli pul. Amma bizim Allah'a şükür gələn yardımımız hamısı bilinir, hər biri nədir. Nəysə, əzizlərim, Allah sizləri qorusun. Hər şeydə bir qismət var. Bax, bugün Hacının da burada olmağı bir qismət idi. Bu işdə şahidçilik olmağı da bir qismət idi. Bugün bəlkəm də elə bu iki kanalın hər ikisinin bütün tamaşaçılarının bugün bir arada olmağı. Əlbəttə. Bəli, hamımız. Mən həmişə demişəm, Mehribançı. Bəli, hər birimiz. Bax, mənim kanalıma yardım edən oğlanlar var. Xəqaniyə edir, Xəqaniyə yardım edənlər var bizə. Biz düşmən deyirik, biz rəqibik. Bax, açıq deyir. Yaxşılıq rəqibi. Bəli, Xəqani ilə mən rəqibəm. Mən çalışıram ki, Xəqanidən çox ev tikim. Yaxşılıq rəqibi. Xəqani çalışır ki, məndən çox ev tiksin. Mən istəyirəm ki, məsəl üçün, Xəqanın tikdiyi evdən daha da gözəl ev tikim. Biz rəqibik. Biz düşmən deyirik. Xəqani bu evdə böyüyüb. Mən Xəqanın evində o vaxtı işıq yanmırdı. Allah şahiddir. Dəli Ürək filmi gedirdi. 97-98-ci illərdə Dəli Ürək filmi gedirdi. Balaca uşaqdım, əskəriyyə də getməmişdim. Hər gün gedib Xəqanın evində, generator işığında, generator işığında filmə baxırdım. Xəqanın anasının pişirdiyi o kartof soyutmasından, supundan, selindən yeyib gəlirdi belə. Bizi amma, elə qoy, icazə ver bu mövzunda deyil, ürəyinə vurma. Amma Xəqan ilə məni baş-başa qoyan insanlar olur. Ki biz bir-birimizi qıraq. Mənim də evimdə gəlib oturub, evimdə qonaq olan adam sabah gedib Xəqanın evində oturub, məni düşmən görür. Halbuki gəlib... O da şeytanın bir əməlidir. Gəlib bucaq açmışam, bibi xoş gəlmişsən, əmi xoş gəlmişsən, nə yaxşı qonaqlarımız gəlib. Gedib məni, nətər deyim, Xəqaninin düşmən, amma biz heç vaxt düşmən olmayacaq. Küsürü də olacaq, nətər deyim, ola bilərik. Amma düşmən ola bilməliyik, çünki qanımızı analiz versək, hər ikimizin qanı eynidir. Xəqani də, bax, bu sümükdəndir, yəni qanımız birdir. Qanımız bir olmasa da kəndimiz, cəmatımız. Yəni, biz rəhmətə gedəndə ən birinci bizim hayımıza çatan kimdir? Qonşumuz, kəndimiz, sonra Hacı Nurlan gələcək. İncili Hacı. Sabah mən başımı yerə qoysam, birinci Xəqanın anası gəlib. Ruslan neçə gündür xəstədir, mən bugün gəlib. Bəli. Yəni, neçə gündür xəstə. Elə bunu həm də Xəqaniyə bax bir qardaş kimi tövsiyə edirəm. Xəqani, belə şeylər olunur heç vaxt nətər deyib, beyniyə salma. Məndən sağ kimlə pis deyirsə. Yox, ən yaxşısı nədir? Bax, mənim xoşum nədən gələr? Məsələn, Xəqani götürüb sənə zəng. Mən bəlkə sənə nə dedim? Dedim, kaş Xəqani məsələn vaxt olaydı, gedib yerdə çay içəydi. Bu söhbəti özüm açaydı. Allahdan da özü zəng. Zəng et, bax, and ol Allah. Ən yaxşısı budur. Sənin sözün var, zəng elə. Onun sözü var, zəng elə. Oturun, görüşün, barışın. Və ortalığa çıxarın ki, vay, düşmən bu imiş. Bəli, bəli. Yəni, hasilatı ortalığa ikiniz çıxara bilərsiniz. Görürsən, Xəqani özü zəng elədi. Mən istəyirdim, deyirdim ki, kəs məsələn bir vaxt ola ya bir yerdə oturaq bir çay içə. Bu söhbəti mən Xəqaniyə açım ki, ay Xəqani, bax, belə bir şey bugün oldu. Ürəyimdə qaldı Xəqanın zəng edədi. And olsun Allaha, özü zəng etdi, inan Allaha. Bu nə vəziyyətdir, bu adama mən ev tikmişəm, sənə dedin ki, valla mən onu bilmirdim, qaydanda özü danışdı filan, mən də bu işi dayandırdım. Hətta videonda eşitdim deyəsən sildində, yəni yaxşı delədin. Yox, dedi, məsləhət biləm ki, siz dedi, boşdur. Xəqaniyə də məsləhətim, sənə də məsləhətim, valla, yəni belə şeylər olandı, elə kənddə döyürsünüz. Qardaş, o gəlsin bura çay içsin, sən get onun yanında çay iç. Bu söhbət elə orada da araşdırın, qoy düşmən bəlli olsun. Bəli, bəli, bəli. Sizin işiniz tormoz olmağı İslama ziyandır, cəmiyyətə ziyandır. İslam nədir? Sağlamlıq deməkdir. Sizin işiniz gərək tormoz olmasın, gərək evlər tikilsin, gərək xəstələr malicə olunsun. Allah Quranda nə deyir? Allah Quranda buyurur ki, mən varlılara kasıbların boynunda olan haqqı qoydum. Yəni kasıbı kasıb elədim ona görə ki, varlı varlı olsun. Amma varlının boynunda kasıbın haqqını qoydu. O varlı yaşadığı müddətdə kasıbı axtarmasa, xəstəni axtarmasa, qiyamət günü kasıbı onun üzünə saxlayacaq. Ən fiqur.
Mimma razaqnakum hatta antatiyel mov. Sizə verdiyim ruzidən çıxardın. Demir ha, milyondan çıxardın. Enfiqu mimma razaqnakum. Bugünkü günü Allah sənə ruzi verib 20 manat. Allah deyir o 20 manatdan çıxart ki nə? Payla ki nə ki? Hatta antatiyel mov. Ölüm səni gəlib tapana qədər sən artıq onu etmiş olasan. İndi ölüm səni gəldi, tapdı, sən heç bir yaxşılıq eləyə bilməzsən. O bir Yahudi olur, bir anekdot var, bir samolyot düşəndə deyir ki, Allahım, nəyim var, hamısını sənin yolunda qurban verərəm, 200 dənə danam var, cöngəm var, filan var. Samolyot elə olur ki, nəyəsə, bunun emməyi gəlir, o tayasının üstə düşür, bunu hamı bilir, bu lağlağa üçündür. Nəyəsə, hamı ölür, bu qalır, diri. Sonra bəlli olur ki, bu Allaha söz verib də, ki, mən öz bütün cöngələrimi kəsərəm və yaxud sataram falan. Deyir Allahım, sən Allah məni bağışla ilə, dedi, oradan düşürdüm, ağlıma hava da gəldi, hər şey də gəldi, ağzıma gələni danışmışam da, başa düşdüm. Yəni, insana Allah əgər o mərhəməti veribsə, onun cibindən çıxacaq, o süfrəsindən çıxacaq. Mərhəməti verməyibsə, milyon da qazansa, istəsə belə köməkli eləyə bilməz. Və sənin də, Xaqaninin də işi və digər qardaşlar ki var Azərbaycanda bu proyektlərlə məşğuldur, bu işlərin dayanmamağı üçün ən yaxşı siz bir-birinizi başa düşməlisiniz. O Xaqaninin bu hərəkəti mənə ləzzət elədi. Və hətta deyə bilərəm ki, Xaqaninin reytingi mənim qəlbimdə 100 dəfə qalxdı. Niyə? Görən kimi, bilən kimi götürdü sənə zəng elədi. Daha xəbər göndərmədi. Mənimlə xəbər göndərsəydi, o artıq iki dənə də mən deyərdim onun üstündə. Artıq çıxardı, əski çıxardı. Qardaş, sən də elə, nəsə bir problem oldu, Xaqaniyə götür zəng elə. Görüş gələn, deyilən, qardaş, bu var. Səncə bu düzdürmü, yalandırmı? Elə orada xəmiri istəyir, yoğurub, qutarsın, geçsin ki, bu yaxşı işlər, görüləsi bu işlər davam olsun ki, xəstələr var, evsizlər var, yetimlər var, çörəksizlər var, kasıblar var ki, olanların əli ilə onlar da doyurulmalıdır, onlar da sağalmalıdır, onlar da ev sahibi olmalıdır və s. Fəqət Allah xatirində. Üzrəli cəmiyyətdən də hamısından özür istəyirəm, bəlkə kiminsə həqiqətən kefinə dəydi bu söhbətləri, insanların yəni hərəsinin düşüncəsi ağırıdır. Bəlkə kimsə yəni, bu efir arxasında mənim sözümü düzgün başa düşməz, rişxəndlərimi, dediyim sözləri pis başa düşər, yəni dedirəm, o da Azərbaycan qadınıdır, o da bacımızdır, anamızdır. Amma yenə də dini terminlə desək, bu fəsad. Bu işlər fəsad. Başqasının çörəyinə? Bəli, belə işləri görmək olmaz. Yox, əgər sənə yardım lazımdırsa, sən Elşənə zəng eləyib uşaqların üçün yardım istəyirsənsə, bir az da cürətin olsun, bir az da kişiliyin, mənliyin olsun. Deyinən ki, qardaş, Allah atasını rəhmət eləsin, Xaqani bu işi mənə gördü, da buraya qədər də bundan sonra... Utanım istəməyə. Hə, buraya qədər də, daha mənlə onun arasında bir yel keçdi, bir hasar tikilib, məsələn də, yəni onun haqqına girmədən mən istəyirəm ki, sən mənim yetimlərimə köməkli eləsən və yaxud atalı yetimlərimə köməkli eləsən, bu ayrı məsələdir. Və buna yardımlar da olacaq, hər şey də olacaq və mehribançılıq da olacaq. Yox, Xaqaninin sənin evində bir daş belə zəhməti varsa, sən onun haqqına girə bilməzsin. Nə də Elşənin bu mühkü günü sənin evində bir dənə çörək zəhməti varsa, sən onun haqqına girə bilməzsin. Girəcəksənsə, demək bu şeytani yoldur. Ona görə deyirəm, burada dayandır. Çünki arada insan bilə-bilə şeytanı gələ özü dayandırmalıdır. Şeytana nə icazə vermək lazımdır, ailəvə girsin, işivə girsin və proyektivə girsin, nə də ona povod vermək lazımdır. Yəni, həyatı boyu bu şeyləri fikirləşə-fikirləşə, hərəkət eləsən, səndə hər şey alınacaq. Xaqanində də alınacaq və o, kəş ki, o bizim bacımız, anamız, kəş ki, bu yoldan istifadə eləməyək. Çünki niyə deyirəm, bu söhbət də elə burada bitirim də. Axı, biz bilmirdik o kimdir. Efir açılandan sonra bütün efir onu tanıdı. O öz-özünü yandırdı. Kaş ki də Xaqaninin haqqına girməkdir. Ev yox, yandırmışdı özünü, amma Xaqaninin haqqına girməkdir. Girdi, demək burada özünü tam yandırdı. Artıq bu iş burada durmalıdır. Tamam, bu qədər. Çox doğru, çox gözəl videomuzda gəldi. 50 dəqiqəni haqladı və sonda tamaşaçılarım səmimiyyətimə yəqin ki, inanır. Bir də deyirəm, Allah şahiddir. Rusiyada olan borcları da istəbəkə göndərdilər. İşte onların, nə bilir, onların salavatını çəkmişik. Amma bir nəfər var, irinmir, o mənim laf göynədir. Eyb yoxdur, o da sənin balalarına sədəqə olsun. Canı sağ olsun. Nəysə, əzizlərim, yəni Allah hamd olsun. Yəni maşından
bazarlığı verib hazırlaşıb evə gələndə bilmişəm ki, Xəqani ehtiyarə. Sual verərsiniz ki, nə əcəb baxmırsan. And olsun Allaha. Xəqaninin verilişinə bizi yaradan Allah haqqı bəlkə də indiyənə qədər 10 dənə videosuna 2-3 dəqiqə ərzində baxmışam. Baxmıram da, yəni söhbət Xəqanına getmirə. Ümumiyyətcə baxmıram. Vaxtım olmur. Vaxtım olanda da öz videolarımda rəyləri, kommentləri oxuyuram. Yəni çox adam da belə sual fikirləşir ki, yəni axı sən o çəkilişlərə baxıb bilirdin axı o xanımın qapısına girən kimi görməli idin, bilməli idin ki, burdə bu ailə çəkilib. Bizi yaradan bir Allaha and içirəm ki, tanımamışam. Yola düşəndə deyib, ondan sonra tanımışam. Videonu da efirə qoymağımın məqsədi yəni odur ki, ailənin bax vəziyyəti budur. Bax ürəyim yandı. Getdim, çəkilişsiz birbaşa yardım etdim, aldım gətirdim. Kimdəsə ora yardım göndərir. İstəyirsə, əgər göndərir yardım, yeri götürmək yenə də onun şəxsi işidir. Gələr, gəlməz, məndən olar onlara sədəqə. Halal, xoşu olsun. Bugünkü əziyyətim də, əgər elədiyimiz bazarlığın pulu gəlməsə belə yenə halal, xoşu olsun. Mən haqqımı halal edirəm. Getdim bir insan olaraq. Borcumdan çıxdım. Allah sizləri var etsin, hörmətli izləyicilər.